Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız siyasi şərhçi Gültəkin Hacıbəylidir. Gültəkin xanım, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm. Salam edirik sizi. Gültəkin xanımla biz son vaxtlar baş verən, Dağlıq Qarabağ ətrafında baş verən siyasi proseslər barəsində danışacağıq. Gültəkin xanım, elə aprelin 1-dən bu yana, yəqin ki, siz də izləyirsiniz bütün bu prosesləri. Nə baş verir? Bu sual hamını maraqlandırır. Sizin də yəqin özünə məxsus cavabınız var. O cavabı eşitmək maraqlı olardı. Son dövrlər dünya siyasətində o qədər ciddi gəlişmələr baş verir ki, müxtəlif istiqamətlərdə o qədər açıq və gizli proseslər gedir ki, yəni mən yaxın tarixin başqa heç bir dövründə bu qədər çoxlu sayda aktuallıq qazanmış problemlərin eyni zamanda dünya siyasi gündəminə daşınmasının şahidi olmamışam. Həm deməli Rusiya konflikti, Rusiya-Ukrayna münaqişəsi, Suriya konflikti, deməli aprel ayında Azərbaycan-Ermənistan konfliktinin deməli yeni fazaya qəbul daxil olması, eyni zamanda deməli Panama Papers adlanan dünya gündəmini, siyasi gündəmini çalxalayan, təlatümə gətirən bəlgələrin aşkara çıxması, Amerika Birləşmiş Ştatlarında dünyanın ən həssas, ən önəmli bir ölkəsi, belə deyək də, super gücü olan bir ölkədə prezident seçkisində yaşanan bu təlatümlər, xüsusilə Donald Trump'ın deməli davranışları ilə bağlı yaşananlar. Ümumiyyətlə çox məqamları burada artırmaq olar. İran deməli qərb münasibətləri, İran Rusiya münasibətlərində baş verən çatlar, deməli İran və OPEC ölkələri arasında münasibətlərdə olan müəyyən gərginliklər. Ümumiyyətlə çox fərqli və çox gərgin bir müstəvidir. Və proseslərə bir mənalı qiymət vermək çətindir və ən azı qiymət verərkən bütün nüanslar nəzərə alınmalıdır. Konkret olaraq aprel hadisələrinə gəlincə onu qeyd etmək istəyərəm ki, burada sözsüz ki, biz müxtəlif faktorların təsiri nəzərə almalıyıq. İlk növbədə bu Rusiya faktorudur. Təbii ki, aprel hadisələri ilk növbədə Rusiyanın bölgədə deməli iştirakını artırmaq cəhdidir. Bölgə ölkələrinə, Ermənistana və Azərbaycana təzyiq imkanlarını artırmaq cəhdidir. Xüsusilə Suriyadan yarımçıq çıxandan sonra, xüsusilə Suriyada uğursuzluqla üzləşəndən sonra, Ukrayna cəbhəsində heç bir irəliləyişə nail olmadığı bir halda bu bölgədə heç olmasa özünün möhkəmlənməsini qarantiləmək cəhdidir və xüsusilə də nəzərə alsaq ki, NATO bugün şərqə doğru genişlənmək istiqamətində çox böyük cəhdlər edir. Evet. NATO-nun elə bugün Moldovada, Kişinyovda NATO tanklarının, NATO hərbi deməli silahlarının göstərisi olacaq. Paradı artıq baş verib olub. Yəqin ki, bitib. Gürcüstanda bundan öncə NATO tankları Gürcüstana gəldi. Tiflisdə biz Gürcüstan NATO tanklarını gördük. Eyni zamanda deməli Ukraynada biz deməli NATO ilə çox münasibətlərin çox ciddi şəkildə dərinləşməsinə şahid oluruq. Və nəzərə alsaq görərik ki, Gürcüstan, Ukrayna və Moldovadan sonra vaxtıyla Qərbin bölgədə yaratdığı və özünə əsas olaraq müttəfiq gördüyü Guam təşkilatının çərçivəsində bugün o təşkilat fəal deyil, amma hər halda platforma tarixdə olub və çox ciddi bir rezonansa səbəb olmuş bir platformaydı. Və bugün həmin platforma çərçivəsində bir Azərbaycan qalıb ki, Azərbaycanın qərblə münasibətlərində müəyyən problemlər var, müəyyən suallar var. Və Azərbaycan prezidenti İlham Əliyevin nüvə samitində, son nüvə samitində Amerika Birləşmiş Ştatlarına səfər etməsi, orada Amerika dövlət katibi ilə John Kerry ilə deməli görüşü və bu görüşdən də bəlkə önəmli, ondan öncə Azərbaycanın qərbin tələbləri istiqamətində müəyyən addımlar atması və 16 nəfər siyasi məhbusu azadlığa buraxması. Bu, görünür ki, Rusiyada çox ciddi narahatlıqlar yaranıb ki, Azərbaycan da əldən gedir. Yəni, bunu ümumiləşdirmiş şəkildə deyirəm. Yəni, Azərbaycan da əldən gedə bilər, Azərbaycana nəzarət itə bilər. Ən az Azərbaycan müstəqillik nümayiş etdirir. Azərbaycan prezidenti səviyyəsində qərblə münasibətlərin yaxşılaşması istiqamətində çox ciddi addımlar atılır. Ən azı qərbin tələb etdiyi birinci ən əsas məqam siyasi məhbuslar məsələsidir. Düzdür, hələ də siyasi məhbusların böyük əksəriyyəti
həbsdədir, hələ də onlarla siyasi məhbus, 100-dən artıq siyasi məhbus var. Ancaq istənilən halda vətəndaş cəmiyyətinin kifayət qədər nüfuzlu insanları azadlığa buraxıldı. Və belə olan halda Rusiyanın bölgəyə tələsik qayıtması, özü də hətta İlham Əliyevin deməli Amerikadan qayıtmasını gözləmədən, ABŞ-dan qayıtmasını gözləmədən cəbhə bölgəsində gərginliyin yaradılması, toqquşmanın alovlandırılması bu sözsüz ki Rusiyanın artıq səbrinin də tükənməsinin, əsəblərinin artıq tarıma çəkilməsinin deməli bir göstərisidir, nümayişidir. Rusiya artıq zaman itirə bilmir, gözləyə bilmir. Yəni əvvəllər bu kimi hadisələr törətməmişdən əvvəl Rusiyanın xüsusi xidmət orqanları nisbətən zaman gözləyərdilər, daha münasib vaxt seçərdilər. Artıq zaman sıxır, Rusiya seytnotdadır və belə olan halda Azərbaycana təzyiqlər hədsiz dərəcədə artıb. Amma son dövrlər baş verən prosesləri təhlil edərkən mən təkcə Rusiya faktorunun aktuallaşdığını qeyd etmək istəmirəm. Burada Rusiya faktoru qədər olmasa da ikinci dərəcəli bir faktor da var. Bu da Ermənistan faktorudur. Bəli, bəli. Ermənistan cəmiyyətinin özündə çox ciddi silkələnmə baş verir. Ermənistan cəmiyyətinin özü təlatüm yaşayır və bu cəmiyyətdə daxildə bir oyanma prosesi gedir. Biz nə qədər ağrılı da olsa etiraf etməliyik ki, demokratiya məsələlərində Ermənistan istər Rusiyadan və istərsə də Azərbaycandan irəlidədir. Ermənistanda parlamentdə müxalifət təmsilçiləri var, müxalifət parlamenti təmsil olunur. Ermənistanda müxalifət İrəvanın paytaxtında azad bir şəkildə miting həyata keçirilir. Ermənistanda müxalifət media kanalları var, müxalifət mediası kifayət qədər fəaldır, aktivdir və müxalifət vətəndaş cəmiyyəti fəaldır və müxalifət baskı yoxdur. Partiyalarına baskı yoxdur, vətəndaş cəmiyyətinə baskı yoxdur və onların Azərbaycandakı kimi deməli ölüm qalım problemi yoxdur. Yəni onlar maddi cəhətdən kifayət qədər təmin olunmuş təbəqədir, xüsusilə qeyri-hökumət təşkilatları, ictimai sektor kifayət qədər istər beynəlxalq dəstək, istərsə də cəmiyyət daxilində dəstəyə malikdir. Və belə olan halda biz Ermənistan sadəcə Rusiyanın forpostudur və Ermənistanda baş verən proseslər yalnız və yalnız Rusiyanın siyasi iradəsinin əsasında deməli, yer alır fikirlərini bir kənara qoymalıyıq. Bəli, Ermənistan siyasi hakimiyyəti bir mənalı olaraq Rusiyanın hakimiyyətə gətirdiyi bir klandır. Qarabağ klanıdır, müharibə partiyasıdır və bu müharibə partiyası Rusiyanın dəstəyi olmasa heç bir halda Ermənistanda siyasi hakimiyyətə gəlməzdi. Çünki məhz Rusiyanın hərbi siyasi dəstəyi ilə Ermənistan Dağlıq Qarabağı işğal edə bildi. Aprel hadisələri də göstərdi ki, yəni Azərbaycan ordusu onun qarşısında Ermənistan heç bir halda müqavimət göstərə bilməzdi, nəinki Azərbaycan ərazilərini işğal etsin. Və bu hadisələr də sübut etdi ki, torpaqlarımızı faktiki olaraq işğal edən Rusiyadır. Və bu baxımdan Ermənistan siyasi hakimiyyəti Rusiyanın maraqlarını təmsil etməlidir və Rusiyanın diktəsi ilə oturub durur. Bu reallıqdır. Amma biz eyni zamanda Ermənistan cəmiyyətində nəzərə almalıyıq və yəqin ki, bu məsələyə növbəti sualda daha geniş cavab verərəm. Və üçüncü faktor Azərbaycan faktorudur. Azərbaycan faktoru bu məsələdə Rusiya və Ermənistan faktoru qədər deməli, həlledici olmasa da, amma bu da önəmli bir faktordur. Azərbaycan iki devalvasiya yaşadı. Azərbaycanda iqtisadi durum doğrudan da çox pisdir və günü-gündən pisləşir. Ölkə faktiki olaraq neft asıllığında olan bir ölkə neftin qiymətinin düşməsi və neftin istehsalının azalması nəticəsində çox ciddi maliyyə çətinlikləri ilə üzədir. Artıq idxal ixracı üstləyir ölkəyə daxil olan deməli, valyuta axını ilə ölkədən çıxan valyuta fərqi, deməli, saldo mənfidir və bu onun göstəricisidir ki, ölkədən valyuta axını var. Ölkəyə daha çox pul, ölkədən daha çox pul çıxır, nəinki ölkəyə pul gəlir. İşsizlik, ixtisarlar kütləvi hal alıb və əhalinin sosial durumundan narazılığı, iqtisadi vəziyyətindən narazılığı görünməmiş bir həddə artıb. Hakimiyyətdən böyük narazılıq var və belə olan halda siyasi hakimiyyət özü də anlayır ki, özünün ən populyar bir, qeyri-populyar bir vəziyyətində
Qarabağ məsələsində istənilən geri çəkilmə bu hakimiyyətin sonu ola bilər. Və belə olan halda Azərbaycan siyasi rəhbərliyi də Qarabağda hansısa bir dönüş yaradaraq bu tərəfdən itirdiyi, yəni iqtisadi, sosial gerilemələrlə ölkənin deməli bank sektorunun, iqtisadi sektorunun, maliyyə sektorunun çökməsi nəticəsində itirdiyi nüfuzunu Qarabağ müstəvisində bərpa etmək niyyətində belə də israrlı görünür və bu baxımdan bu faktorların hamısı nəzərə alınmalıdır və son olaraq bir məsələni də qeyd edeyim. Dördüncü faktor bu daha ən önəmli faktor deyil hal-hazırda. Qərb mövqelərinin Rusiya ilə qarşı durmada kifayət qədər güclü olduğunu bilir və Qərbin Rusiyadan fərqli olaraq, bizdən fərqli olaraq zaman məhdudiyyəti yoxdur, yəni seytnotda deyil. Bu baxımdan düzdür, Qərb də istəyir ki, münaqişə tez həll olunsun, qan axıdılmasın, münaqişə yalnız sülh yolundan həll olunsun, amma bu məsələdə Qərbin israrı göz önündədir. Amma Qarabağ münaqişəsi məhz bugün həll olunmalıdır, bu il həll olunmalıdır kimi bir israr yoxdur. Amma istənilən halda, istər Minsk qrupu, istərsə də xüsusilə Avropa Birliyi və Amerika Birləşmiş Ştatları münaqişənin məhz sülh yolunda həlli variantları üzərində çalışırlar və baş verənləri məhz bu faktorları nəzərə alaraq dəyərləndirmək lazımdır. Birinci faktor Rusiya faktoru deyidiniz. Rusiya faktorunu bir kənara qoyub, əgər ehtiyac yaranırsa bu barədə danışarıq. Əslində, hamı bilir ki, regionda bu proseslərin arxasında dayanan Rusiyadır. Ortadadır bu faktor. Amma mən ikinci faktorun üzərində dayanmaq istəyərdim daha çox, çünki çox ciddi addımlar atırlar. Əslində, ən maraqlı faktor deyində hal-hazırda bax, Ermənistan ikinci faktordur, çünki ötən həftəyə baxdıqda çox ciddi addımlar atır. Danışıqlar masasından geri çəkilmək niyyəti, eyni zamanda Dağlıq Qarabağ, Qondarma Dağlıq Qarabağ Respublikasını tanımaq istəyi və ən azından bunu gündəmə gətirməsi və bunların müzakirə olunması barəsində. Ermənistan bunu edə bilərmi, Gültəkin xanım? Ermənistan parlamentində deyək, artıq qeyd etdiyim kimi müxalifət təmsilçiləri var və onlardan iki nəfər, deməli, İRS partiyasının nümayəndəsi, deməli, Rafi Avanesyanın rəhbərlik etdiyi İRS partiyasının nümayəndəsi müxalifət təmsilçisi Zaruhi Postancyan və deməli, Ermənistan Ümummilli Birlik Hərəkatının təmsilçisi Ermənistanın keçmiş başnaziri Grand Baqratyanın deməli, bu iki nəfərin təşəbbüsü ilə Dağlıq Qarabağın Ermənistana birləşdirməsi ilə bağlı qanun layihəsi deməli, Ermənistan parlamentinin müzakirəsinə təqdim olunub. Həmin qanun layihəsi artıq siyasi qərarın qəbul edilməsini ehtiva edir. Yəni, layihə qəbul olunarsa Ermənistan deməli, Dağlıq Qarabağ özünə birləşdirəcəyini bəyan etməlidir, bununla bağlı qərar qəbul etməlidir. Ancaq biz görürük ki, proseslər bu istiqamətdə getmir. Hətta deməli, bu qanun layihəsi müzakirəyə çıxarılan ilk gün Rusiyanın xaricilər naziri, erməni mənşəli xaricilər naziri Sergey Lavrov özü belə bəyan etdi ki, bu sadəcə iki müxalifət deputatının təşəbbüsüdür və Ermənistan belə bir addım atmağa hazırlaşmır. Yəni, çox açıq olmasa, kifayət qədər aydın bir şəkildə eyham vurdu ki, Ermənistan Dağlıq Qarabağı tanıya bilməz. Yəni, Rusiya o baxımdan özündən arxayındır ki, Dağlıq Qarabağı Ermənistan işğal etməyib və yəqin ki, privat söhbətlərdə, müzakirələrdə bunu açıq şəkildə Ermənistan siyasi rəhbərliyinə də bildirirlər ki, siz torpaq almışsınız ki, torpağı da özünüzə birləşdirəsiniz. Yəni, torpaqlar faktiki olaraq Rusiyanın dəstəyinlə alınıb, Rusiyanın iştirakı ilə alınıb və yalnız Rusiyanın siyasi qərar verəcəyi halda Ermənistanı rəsmən birləşdirilə bilər. Bu baxımdan, bu isə artıq Rusiyanın Azərbaycanı bir mənalı olaraq itirməsi demək olar. Yəni, əgər Ermənistan siyasi hakimiyyəti bu qanunu qəbul edərsə və Qarabağ Ermənistana birləşdirməsinə bağlı qərar verərsə, bu, o demək olacaq ki, Rusiya bir mənalı olaraq Azərbaycanı itirir. Rusiyanın da məqsədi Azərbaycanı itirmək deyil, Rusiyanın məqsədi əksinə Azərbaycanı və Ermənistanı özündən daha asılı bir vəziyyətə salmaqdır və hər iki ölkənin siyasi rəhbərlikləri üzərində manipulyasiya imkanlarını genişləndirməkdir. Bu baxımdan Rusiya yenə də bu aralıq vəziyyət, yəni hər iki tərəfə göy muncuq göstərmək siyasətini, hər iki tərəfə silah satmaq siyasətini davam etdirir və heç də təsadüfü deyil ki,
Dmitri Rogozin hardasa bir ay bundan öncə açıq şəkildə bəyan etmişdi ki, biz yəni onun çıxışının bəyanatının mahiyyəti belədir ki, yəni biz heç bir tərəfin xətrinə dəymirik, biz hər iki tərəfə lazım olan silahları satırıq. Təsəvvür edin, hər iki tərəf münaqişə vəziyyətindədir, hər iki xalq bir-biri ilə düşmənçilik vəziyyətindədir və Rusiya hər iki tərəfə silah satır. Həm münaqişəni alovlandırır, həm münaqişəni qazanır. Və qazanır, eyni zamanda hər iki tərəfi deməli qanlı toqquşmalara sövq edir. Nəticədə hər iki tərəfdən itkilər olur. Nəticədə Azərbaycan şəhid verir, nəticədə ermənilərin müharibədə itkiləri olur. Nəticədə Azərbaycan anaları ağlayır və eyni zamanda Ermənistanda da analar övladlarını itirirlər. Yəni onlar da bunu könüllü şəkildə sevə-sevə etmirlər təbii ki. Və aydın görünür ki, 1905-ci ildə deməli Cəfər Cabbarlı o zaman dediyi kimi, yəni atan kazaklardır. Yəni həmin situasiya, həmin durum bu gün də davam edir və Rusiya bölgədə sadəcə olaraq o qızışdırıcılıq funksiyasını davam edir. Bu gün Ermənistanda nə baş verir? Bu gün Ermənistanda nəhayət ki, həmin bax o oyanma prosesi baş verir. Və bu oyanma prosesi nə üçün baş verir? Ona görə yox ki, erməni xalqının vicdanı oyandı və onlar anladılar ki, Qarabağ Azərbaycanın ərazisidir və onlar Qarabağı işğal ediblər. Düzdür, Ermənistan parlamentinin vitse-spikeri açıq şəkildə bəyan edib ki, Qarabağ ətrafında olan ərazilər bizim torpaqlar deyil, biz o torpaqları deməli, Azərbaycana qaytarmalıyıq, biz onu işğal etmişik. Ancaq bundan sonra görün cəmiyyət daxilində nə qədər deməli, agressiya olduğu həmin hakim partiyaya qarşı və onun bunu bəyan etmiş xanım deməli nümayəndəsinə qarşı, vitse-spikerə qarşı. Çünki Ermənistanın müharibə partiyası uzun illər beyinləri yuyub ki, biz Rusiyanın dəstəyindən Qarabağa qovuşmuşuq və Qarabağın rəsmən Ermənistana çevrilməsi artıq formallıqdır. Yəni bu tez bir zamanda baş verəcək. Uzun illər bu deməli öncə Köçəryan, bəli, torpaq qazanmışıq. Öncə Köçəryan, bu gün də Sarkisyanın siyasi hakimiyyəti bu tez üzərində qurulub ki, biz Qarabağı əldə etmişik. Qarabağ bizimdir. Və uzun illərdir insanlara o fikri aşılayıblar ki, baxmayaraq ki bu gün rəsmən bu torpaqlar bizə məxsus deyil, ancaq artıq de facto Qarabağın sahibiyik və hətta Qarabağın ətrafında olan bölgələri də biz Azərbaycana qaytarmaq niyyətində deyilik. Bugün isə Ermənistan cəmiyyətinin daxilində o cəmiyyətin şüurlu kəsimi, düşüncəli kəsimi artıq dünyada baş verən proseslərin mahiyyətini anlayan kəsimi öz-özünə sual verir. Yəni, bu doğrudan mı gerçəkdir? Biz Qarabağı doğrudan mı qazanmışıq? Bəli, Rusiya Qarabağı işğal edib, Ermənistana verib. Amma Rusiya eyni belə deyək də, tərzdə Krımı da işğal edib və deməli, özünə birləşdirib, hətta rəsmi cəhətdən birləşdirib, ilhaq edib. Ancaq bunun nəticəsində Krım bugün Rusiyanındır mı? Dünya Birliyi Krımı Rusiyanın ərazisi olaraq tanıyır mı? Rusiya Abxaziyanı, Cənubi Ossetiyanı, Abxaziyanı işğal edib və ilhaq edib. Bugün bu ərazilərin, Gürcüstanın bu ərazilərinin Gürcüstana məxsus olmasından bağlı dünyada kimin şübhəsi var? Yəni, Vanuatu və buna bənzər bir-iki yəni, bir kağız üzərində olan dövlətçiləri çıxmaqla. Yəni, kim dünyada bu ölkələrin gerçəkdən də, deməli, Gürcüstana, bu ərazilərin Gürcüstana məxsus olmasını şübhə altına alır. Ancaq bunun müqabilində Kosovada dövlət yarandı və Kosovanı bütün dünya müstəqil dövlət olaraq tanıyır və hal-hazırda serblərin özləri belə, Serbiya özü belə Avropa Birliyinə üzv olmaq məqsədi ilə onun yolu, başqa yolu yoxdur. Kosova ilə müəyyən əməkdaşlığa başlayıb, ekologiya sahəsində, deməli, iqtisadiyyat sahəsində müəyyən xırda layihələr həyata keçirir və əməkdaşlıq siyasətini həyata keçirir kommunikasiyalar sahəsində. Yəni, artıq o Ermənistan cəmiyyətinin də Azərbaycana fərqli olaraq boğulmamış, məhv edilməmiş, bizim qeyri-hökumət təşkilatlarından, vətəndaş cəmiyyətindən fərqli olaraq öz mövcudluğunu davam edən o şüurlu kəsimi siyasi partiyaları, müxalifət partiyaları öz-özünə bu sualları verirlər ki, bəlkə bizi aldadırlar, bəlkə uzun müddətdir, Qarabağı sizindir deyə bizi aldadırlar və bunun əvəzində biz faktiki olaraq bir dövlət olaraq Rusiyanın deməli, yedəyinə çevrilmişik. Bugün Ermənistan dövlət olaraq gerçəkdən də Rusiyanın yedəyidir. Ancaq bunun qarşısında Ermənistanın hansı perspektivləri var? Bugünün qarşısında Ermənistanın Avropa Birliyinə üzv olmaq perspektivi var və böyük tərəqqiyə nail olmaq perspektivi var, böyük iqtisadi inkişafa nail olmaq perspektivi var. Ermənistan o perspektivlərdən Qarabağa görə imtina edib və Rusiyanın ətəyindən yapışıb. Və bugün də məlum olur ki, Qarabağ heç Ermənistanın deyilmiş.
Dünya birliyi heç bir halda Qarabağın Ermənistana birləşməsi ilə barışmır və belə olanda halda cəmiyyətin daxilində təbii ki, oyanma baş verir və insanlar soruşurlar ki, əgər bu Qarabağ bizimdirsə, Rusiya bunu əməli şəkildə ortaya qoysun və Rusiya deməli Dağlıq Qarabağ məsələsində konkret iradə qoyub müəyyən bir addımlar atsın. Biz Ermənistanla Dağlıq Qarabağı birləşdiririk, Rusiya bizə dəstək versin. Yəni bu gün Ermənistan müxalifətinin addımları məhz Rusiyanın deməli belə deyək də sədaqətini sınağa çəkməyə xidmət edən addımlardır. Yəni onlar doğrudan da öyrənmək istəyirlər ki, Rusiya Qarabağın Ermənistana birləşməsində, Qarabağın gerçəkdən Ermənistanın bir hissəsinə çevrilməsində ortaya iradə qoyacaqmı? Ancaq Rusiya bunu edə bilmir, çünki Rusiya bunu edəcəksə Azərbaycanı itirəcək. Daha böyük itki ilə üzləşəcək. Yəni Azərbaycanın önəmi Rusiya üçün daha böyükdür, nəinki Ermənistan. Bu baxımdan Rusiya bunu etmir və artıq Ermənistan da anlayır ki, Rusiya faktiki olaraq bu ölkə ilə oynayır. Və belə olan halda təbii ki, cəmiyyətin daxilində haqlı suallar yaranır, narazılıqlar yaranır. Özü də mən sizə bir məsələni qeyd edeyim. Siz mən ümumiyyətlə hər bir zaman düşmənin müsbət tərəflərindən öyrənməyin tərəfdarıyam. Və bir çox parametrlərinə görə milli şuur məsələsini deyim, milli təəssüb keçdiyi məsələsini deyim. Ermənilər çox məsələlərdə bizdən irəli gediblər və biz onlardan öyrənməliyik. Məsələn, biz Azərbaycan müstəqil dövlətdir. Yəni Ermənistandan fərqli olaraq biz Rusiyanın forpostu deyilik. Özü siyasi rəhbərliyimiz Rusiyadan kifayət qədər ciddi asılılığı var və Azərbaycanda hazır ki, iqtidarın iqtidarı olmasında və iqtidarda qalmasında Rusiyanın rolu əvəzsizdir. Amma yenə də insaf naminə qeyd edirik ki, yəni bizim Rusiyadan asılılığımız Ermənistan Rusiyadan asılılığı qədər deyil. Bir mənalı. Çünki bizim iqtisadi sistemimiz qərbə inteqrasiyadır. Bizim siyasi sistemimiz Rusiyadan asılı olsa da, bizim iqtisadi sistemimiz Rusiyadan tamamilə muxtar vəziyyətdə mövcuddur və biz daha çox qərblə inteqrasiya etmişik bu neft deməli layihələri sayəsində. Və belə olan halda bizim təbii ki, Avropa Birliyi ilə münasibətlərimiz daha rəvan, daha normal, daha deməli dinamik bir şəkildə inkişaf etməlidir. Amma bugünün reallığı ondan ibarətdir ki, Ermənistan Avropa Birliyi ilə az qala assosiasiya müqaviləsini hazır bir vəziyyətə çatdırıb. Özü də Ermənistanın Ümumdünya Ticarət Təşkilatına girmək kimi bir problemi yoxdur. Yəni Ermənistan artıq bu təşkilatın üzvüdür. Azərbaycan isə Avropa Birliyi ilə assosiasiya sazişi, azad assosiasiya sazişi, sərbəst ticarət sazişi imzalamaq üçün daha öncə bu addım atmalıdır hələ biz Dünya Ticarət Təşkilatına üzv olmalıyıq. Üzv deyilik hələ. Yəni Ermənistan bu gün Avropa Birliyi ilə əməkdaşlığın səviyyəsinə görə bizdən irəlidədir. Hətta NATO ilə Kollektiv Təhlükəsizlik Şurasının müqaviləsinin üzvü ola-ola, Rusiyanın hərbi siyasi müttəfiqi ola-ola, deməli NATO ilə əməkdaşlıq sahəsində belə bir çox layihələrdə bizdən daha irəlidədir. Və belə olan halda Ermənistan da yəni ciddi şəkildə fikirləşir və Rusiya artıq Ermənistan siyasi rəhbərliyi səviyyəsində də təzyiqlər başlayıb ki, yəni siz belə deyək də bizdə məşhur bir kəlam vardı. Mövqeyinizi qoyun. Yəni ortaya mövqe qoymaq lazımdır. Və Ermənistan da bilmək istəyir ki, yəni Ermənistan bir millət olaraq Rusiyadan faktiki olaraq ala bildiklərinin hamısını artıq alıb. Rusiya onlara dövlət verib. Rusiya deməli erməniləri düz öz maraqlarına görə bunu edib. Erməni xalqını sevdiyi üçün etməyib bunu. Regiondakı maraqları üçün Türkiyə ilə arasında bufer dövlət yaratmaq üçün, Cənubi Azərbaycanla arasında bufer dövlət yaratmaq üçün, deməli türk zolağını kəsmək üçün deməli öz müttəfiqini burada yerləşdirir. İrandan Türkiyədən müttəfiqlərini vaxtilə 19-cu əsrdə, 18-ci əsrdə köçürüb, deməli 19-cu əsrin əvvəllərində köçürüb və deməli Ermənistan dövlət olaraq yaradıb. Bəli, Rusiya Ermənistandan istifadə edib, deməli saxta soyqırım məsələsində Türkiyə qarşı ermənilərdən istifadə edib və bunun müqabilində ermənilərə dövlət verib. Erməni dövlətini daim dəstəkləyib, sonra Azərbaycanın Zəngəzur ərazisini alıb qatıb, Dərələyəz atılıb Ermənistana qatıb, Qarabağda muxtariyyət yaratmağa nail olub. Ancaq bugün elə bir məsələ, münasibətlər elə bir mərhələdədir ki, artıq Rusiyanın bundan sonra Ermənistana verə biləcəkləri tükənmək üzrədir. Yəni, Rusiya özü ağır bir durumdadır. Rusiya iqtisadiyyatı artıq çətin bir vəziyyətdədir və Ermənistan anlayır ki, iqtisadi baxımdan Rusiyadan heç nə əldə edə bilməz. Digər tərəfdən, Ermənistan onu da gözəl anlayır ki, Qərb Abxaziya-Ossetiya məsələsində Gürcüstan ərazi bütövlüyünü dəstəkləyib. Deməli, Moldova məsələsində, Nestriyanı məsələdə Moldovanın ərazi bütövlüyünü dəstəkləyib. Ukrayna məsələsində, Krım məsələsində bir mənalı olaraq Ukraynanın ərazi bütövlüyünü dəstəkləyib. Azərbaycan məsələsində, Qarabağ məsələsində riyakarlıq eləyə bilməz. Dağlıq Qarabağda Krım kimi, deməli, Ossetiya, Abxaziya kimi
Nestriyanı kimi, yəni bu ölkənin torpağıdır, Azərbaycanın torpağıdır. Və buna görə də beynəlxalq birlik tərəfindən də Dağlıq Qarabağın nə müstəqilliyini, Ermənistanın birləşdirilməsi heç bir halda tanına bilməz. Və artıq belə perspektivlərlə üz-üzə qalan Ermənistan Rusiya ciddi təzyiqlər etməyə başlayır. Vətəndaş cəmiyyəti Ermənistan siyasi rəhbərinə təzyiq edir. Ermənistan siyasi rəhbərliyi artıq Rusiya qarşısında konkret məsələlər qoyur və bu proses ümumilikdə müsbət prosesdir. Mən bu prosesi ümumilikdə müsbət prosesi hesab edirəm. Amma dediklərinizdən belə anladım ki, Gülçək xanım, ən çox çətin seçim qarşısında qalan Azərbaycandır. Çünki dediniz ki, əgər Ermənistanın istədiyini Rusiya versə, Azərbaycanı itirmiş olacaq. Amma Azərbaycan da bu vəziyyəti başa düşüb, yəqin ki, o birisi tərəfə addım atmayacaq və gözləmə mümkün olacaq. Bilirsiniz, burada iki məsələni biz ayırmalıyıq. Azərbaycan dedikdə, Azərbaycan xalqı və Azərbaycan siyasi hakimiyyətini biz bu məsələdə ayıraq. Bugün Azərbaycan siyasi hakimiyyəti çətin seçim qarşısındadır. Ancaq Azərbaycan xalqı çətin seçim qarşısında deyil. Azərbaycan xalqının seçimi bəllidir. Azərbaycan xalqı qərbə inteqrasiyanın tərəfindədir. Azərbaycan xalqı yaxşı yaşamaq istəyir. Azərbaycan xalqı iqtisadi rifahını yaxşılaşdırmaq istəyir. Tərəqqiyə qovuşmaq istəyir. Deməli, azad cəmiyyətə qovuşmaq istəyir. Vətəndaş cəmiyyətinin azad bir şəkildə fəaliyyətdə olmasını arzu olur. Və bütün bunlar, bu dəyərlər, insan haqları, demokratiya, bunlar qərbdədir. Qərb Azərbaycana bu dəyərləri verir və üstəlik Qərb Dağlıq Qarabağı da Azərbaycan ərazisi olaraq tanıyır və açıq şəkildə bildirir ki, Dağlıq Qarabağ işğal olunub, Dağlıq Qarabağ ətrafına 7 rayon işğal olunub. Hətta Almaniya Bundestagı biraz irəliyə gedərək deyir ki, Ermənistandan 250 min Azərbaycanlı məcburi şəkildə zorakılıqla qovulub və onların orada yaşamaq haqqı var. Yəni, Qərb Azərbaycan xalqının tərəfindədir və həm demokratiya məsələsində, həm ərazi bütövlüyü məsələsində Qərb ilə Azərbaycan xalqının mənafiləri bir mənalı olaraq üst üstə düşür. Azərbaycan xalqı heç vaxt öz gələcəyini Rusiya ilə görməyib, Rusiya siyasi hakimiyyəti ilə görməyib, ən azı bu batan gəmi ilə öz perspektivlərini bağlamayıb. Görsəydə o qədər qurban verib, ayrılmazdı. Bəli, ayrılmazdı vaxtıyla. Ancaq Azərbaycan siyasi hakimiyyəti üçün bu çox ağrılı seçimdir. Mən sizinlə razıyam. Ona görə ağrılı seçimdir ki, Rusiya Azərbaycan siyasi hakimiyyətini hakimiyyət edən bir, iqtidar edən bir qüvvədir. Və bugün Rusiyaya qarşı, Rusiya siyasi hakimiyyətinə qarşı hansısa bir xəyanət hakimiyyətin özü üçün çox ağır nəticələrinə sonuclana bilər. Digər tərəfdən, Rusiyanı sona dək dəstəkləmək və Dağlıq Qarabağ münasibəti münaqişəsində Rusiyanın deməli, ədalətsiz, qızışdırıcı mövqeyini barışmaq Azərbaycan xalqı qarşısında deməli, məsuliyyətisini itirmək deməkdir, Azərbaycan xalqı qarşısında nüfuzunu itirmək deməkdir. Bu da hakimiyyətin müəyyən mənada sonuna gətirib çıxaran bir amil faktordur. Və digər bir tərəfdən, deməli, Rusiya ilə qırılmaq eyni zamanda Qərbə meyillənməyə labüd edir. Qərbə meyillənən zamanda artıq deməli, qarşıda 3 gündən sonra Londonda keçiriləcək qlobal antikorrupsiya deməli, samiti, Panama Papers və s. məsələlər gündəmə mövzusuna çevrilir və belə olan halda doğrudan da Azərbaycan siyasi hakimiyyətinin vəziyyəti doğrudan da mürəkkəbdir, çətindir. Amma Azərbaycan xalqı, bir də onu deyim ki, Azərbaycan xalqının düz bu gün nə qədər ağır günlər yaşasa da, nə qədər çətin vəziyyət, həm torpaqları işğal altındadır, həm şəhid verir bizim, 100-dən artıq şəhidimiz var. Allah bütün şəhidlərimizə rəhmət etsin, nur içində yatsınlar, onların valideynləri qarşısında baş əyirəm, onların analarına səbir diləyirəm, yəni bu nə qədər ağır olsa da, yəni onların da təsəllisi odur ki, övladları vətən uğrunda canlarını qurban verib, vətənin bir parçasına çevriliblər, müqəddəs bir parçasına çevriliblər. Bütün ağırlıqlarımıza baxmayaraq, iqtisadi çətinliklərimizə baxmayaraq, biz bilirik ki, perspektivlər bizim xeyrimizədir. Yəni, dünya bugün işığa tərəf gedir, dünya insan haqlarına tərəf gedir, demokratiyaya tərəf gedir. Ölkəmiz də nə qədər neft sərvətləri talansa da, nə qədər yəni, iqtisadiyyatımız acınacaqlı bir durumda olsa da potensialımız güclüdür. Xalq olaraq potensialımız çox güclüdür, humanitar potensialımız güclüdür. Ölkəmizin coğrafi yerləşimi elədir ki, yəni, bu ölkədə istənilən
istənilən halda gözəl bir gələcək qurmaq olar, gözəl bir ölkə qurmaq olar və bu ölkəni şərqin ulduzuna çevirmək olar. Yetər ki, demokratiya olsun, yetər ki, insanlara azadlıqlar verilsin, yetər ki, insanlara haqq verilsin və ən böyük şansımız da ondan ibarətdir ki, dünya bizim haqlı olduğumuzu anlayır, dünya bu münaqişələrə Rusiya tərəfindən çəkildiyimizi anlayır və anlayır ki, əslində, Dağlıq Qarabağ Qrım münaqişəsi kimi, Abxaziya-Ossetiya münaqişəsi kimi Rusiyanın konkret olaraq iştirakı ilə yaranmış və bölgədə öz mövcudluğunu qoruyub saxlamaq üçün yaradılmış bir konfliktdir. Ancaq Rusiyanın durumu da bəllidir. Rusiyanın beynəlxalq qarşı durmaya cəlb olunması, beynəlxalq sanksiyalarla çöktürülməsi reallıqdır. Bu baxımdan düşünürəm ki, bizim xalqımız, millət, biz xalq olaraq, millət olaraq özümüzdə cəsarət, təpər tapıb, deməli, ayağa qalxıb iradəmizi ortaya qoyacaqsa çox şey nail olacaq. Amma bu iradə ilə bağlı da mənim çox fikirlər, nikbin fikirlərim var. Ən azı aprel hadisələri bunu sübut etdi ki, xalqımızın, bir çoxlarımız açıq düşünürdük, bəzilərimiz var, bəziləri insanlar var idi ki, insanlarımız artıq söndüyünü, müəyyən mənada Dağlıq Qarabağ məsələsində laqeydləşdiyini düşünürdü. Amma aprel hadisələri sübut etdi ki, bu xalq hətta ən çətin iqtisadi vəziyyətində belə, ən ağır şərtlər altında belə yenə də Qarabağı, yenə də vətən torpağını özü üçün ən müqəddəs dəyər hesab edir və bu dəyər uğrunda ölümə də getməyə hazırdır. Ancaq təbii ki, bizim arzuladığımız odur ki, Azərbaycan demokratik dünyanın, sivil dünyanın bir tərkib hissəsi olsun və Qarabağ münaqişəsi də çox rahat bir yolla həm Ermənistanın, həm Azərbaycanın Avropa Birliyinə sivil inteqrasiyası yolu ilə həll olunsun və belə olan halda ermənilərin də yəni Qarabağdan çəkilməkdən başqa belə deyək də, şansı qalmayacaq. Çəkilməyəcəklərsə, yenə də o qəhrəman əskərimiz ortadadır, yenə də o məğrur ordumuz ortadadır, yenə də gücümüz ortadadır, yenə də gücümüzün həmin o gücümüzlə biz ən qısa zamanda, mən deyərdim, bəlkə bir həftə müddətində işğal etdiyimiz əraziləri işğaldan azad edəcəyik. Təşəkkürümü bildirəm, Gültəkin xanım və ümid edirəm ki, siyasi hakimiyyət də bu çətin seçimdən sizin dediklərinizi nəzərə alaraq düzgün seçim edərək çıxacaq. Mən də ona ümid edirəm, çünki nə qədər ağır olsa da yenə də istənilən halda işıq qərbdədir və bütün çətinliklərə baxmayaraq, özü üçün çətinliklərinə baxmayaraq yenə də qərbi seçmək siyasi hakimiyyətin özü üçün də xilas variantıdır. Təşəkkürümü bildirirəm bir daha gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız siyasi şərhçi Gültəkin Hacıbəyli idi. Aktual veriliş burada işini yekunlaşdırır. Növbət görüşlərə dək salamat qalın.